Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Xatırladım ki, xəbərlərə Baku City Hospitalın uzman ürək damar cərrahı Arzu Vahidoğlunun sponsorluğu ilə baxırsınız. Həkimin qəbuluna yazılmaq üçün 050 742 22 33 nömrəsinə zəng edə bilərsiniz. Ayağınızda ağrı, varikoz, şiş varsa tamamilə qurtulmaq üçün Arzu Vahidoğluya müraciət edin. Biz isə keçid edək xəbərlərimizə. Elektron tibbi arayışların verilməsi prosesi artıq ölkəmizdə start götürdü. Bu barədə səhiyyə rəsmiləri bütün kütləvi informasiya vasitələrinə bildiriblər və brifing keçirilib. Tədbirdə müxbirimiz Fidan Hacızadə olub, birlikdə baxaq. Təbib 26 aprel Bakı Biznes Mərkəzində işə qəbul olunanlar üçün eləcə də sürücüyə yararlı olmaq barədə tibb arayışlarının elektronlaşması ilə bağlı brifing keçirib. Brifing elektron tibbi arayış xidmətinin təqdimatı ilə bağlı təbibin icraçı direktoru Vüqar Qurbanovun, təbibin tabeliyindəki rəqəmsal tibbi həllər məhdud məsuliyyətli cəmiyyətinin, Azərbaycan Respublikasının Daxili İşlər, Əmək və Əhalinin Sosial Müdafiəsi, Elm və Təhsil Nazirliklərinin, eləcə də media nümayəndələrinin iştirakı ilə baş tutub. Tədbiri giriş sözü ilə təbibin icraçı direktoru Vüqar Qurbanov açıb. Bugün ən çox müraciət olunan arayışlar işə qəbul zamanı təhsil müəssisələrinə daxil olanlar üçün sağlamlıqla tibb arayışlar, sürücülük vəsiqəsi əldə etmək üçün sürücülüyə yararlı olmaq haqqında tibb arayışlar. Ötən ilin statistikasından nəzər salsaq, tabeli tibb müəssisələrimizdə 28 mindən çox adama ali məktəblərə, kolleclərə, liselərə daxil olmaq üçün tələb olunan arayışlar təqdim olunub. 4404 nəfərə sürücülüyə yararlı olmaq barədə tibbi arayış təqdim olunmuşdur. Beynəlxalq təcrübə göstərir ki, arayışların əldə edilməsi sığorta təminatında olan proses deyil. Bu baxımdan sürücülük vəsiqəsi əldə etmək üçün arayış, sağlamlıq haqqında tibbi arayışlar, obliqat qrupların peşə ilə bağlı xəstəliyini müəyyən etmək üçün tibbi müayinələrdən keçmək ilə bağlı araçlar və s. araçlar bunlar ödənişli əsaslarla icra edilir. Brifing media nümayəndələrinin adiyyəti üzrə suallarının cavablandırması ilə yekunlaşıb. Artıq bir neçə dəfə dünyada immunlaşdırma həftəsi olmağı ilə bağlı xəbər vermişik. Bu dəfə isə xəbərlər ölkəmizdəndir. Belə ki, təbib bölgələrdə məhz immunizasiya həftəsinə həsr olunan tədbir həyata keçirir. Birlikdə izləyək. Təbibin təşkilatçılığı ilə Avropa İmmunizasiya Həftəsi çərçivəsində Ağdaş, Şəki və Zaqatala rayonlarının ucqar kəndlərində təbibin hər evdə aksiyasına başlanılıb. Aksiya çərçivəsində ümumilikdə hər rayona 20-yə yaxın briqada cəlb olunub. Briqadalar ilkin səhiyyə müəssisələrində fəaliyyət göstərən pediatr, terapevt və tibb bacılarından ibarətdir. Həmçinin ixtisaslı həkimlərdən ibarət xüsusi briqadalar yaradılıb və bu briqadalar müayinələrin aparılması üçün ultrasəs müayinələri, rentgen, laborator avadanlıqlarla təchiz edilib. Eyni zamanda immunizasiya həftəsi çərçivəsində tibb işçilərinə təlimlərin keçirilməsi də nəzərdə tutulub. Avropa İttifaqının maliyyələşdirdiyi vaksinasiyaya dəstək layihəsi çərçivəsində təbib Ümumdünya Səhiyyə Təşkilatı və Azərbaycan Respublikası Səhiyyə Nazirliyi ilə birlikdə Azərbaycanda aprelin son həftəsindən başlayaraq Avropa İmmunizasiya Həftəsi ilə bağlı silsilə tədbirlər keçirməyə başlayıb. İstənilən növ, istənilən miqdar içki qara ciyəri məhv edir və kimsə deyirsə ki, az miqdarda içki bədənə xeyirdir, bu qətiyyən doğru deyil və bunun heç bir elmi əsası yoxdur bu barədə. Baku City Hospitalın hepatologu, tibb üzrə fəlsəfə doktoru Sevinç Salahova danışıb, doktor qəti şəkildə bir damcı olsa belə spirtin içilməməyinin tərəfdarıdır, nəyə görə belə düşünür, birlikdə baxaq. Spirtli içkilərin təhlükəsiz dozası, anlayışı yoxdur. Spirtli içkinin qəbulu tək qaraciyərə deyil, bütün orqanizma mənfi təsir göstərir. Müəyyən dozalarda spirtli içkinin sağlamlığa faydası ilə bağlı bir çox mif və yanlış fikirlər var. Lakin onun faydalarını göstərən heç bir etibarlı araşdırma yoxdur. Bu sözləri Səhiyyə televiziyasının qonağı olan hepatoloq, tibb üzrə fəlsəfə doktoru Sevinç Salahova deyib. Alkoqolun təhlükəsiz dozası anlayışı yoxdur. Bu mənim şəxsi fikrimdir. Alkoqol orqanizma ümumi olaraq və qaraciyərə xüsusən
çox zərərli təsir edir, qaraciyərdə çirroz yaradır və sonra isə ağırlaşmalara gətirib çıxarda bilir. Cavan insanlar müəyyən yaş dövrünə çatır və başlayır spirtli içkilərdən istifadə etməyə, amma bilmir ki, orqanizm necə qurulub, hansı genetik xəstəlikləri var, yanaşı bir problemləri ola bilsin. Başlayırlar spirtli içkiləri qəbul etməyə, bir dəfə, iki dəfə fikirləşirlər ki, heç nə olmaz, qaraciyər bərpa olan bir orqandır, sağalacaq, düzələcək, heç bir problem yaratmayacaq. Spirtli içkilərin qəbulundan sonra yaranan qaraciyər xəstəliklərini kərtənkələ quyruğu ilə müqayisə edib. Amma düşünün, qaraciyərimiz düzdür, bərpa olan bir orqandır, amma qaraciyərimiz kərtənkələ quyruğu deyil. Yəni, qopsa, xəstə olsa, patologiyası olsa, sağalacaq, bərpa olacaq müəyyən bir dövrdə. Amma tam sağlam qaraciyərə qayıtmaq mümkün olmaya bilər. Ona görə alkoqol içkilərdən uzaq durmağınız məsləhətdir. Həmçinin həkim israrla spirtli içkilərdən bir dəfəlik uzaq durmağı məsləhət görüb. Xalq artisti Flora Kərimova həkimlərin kök hüceyrə ilə cavanlaşdırma metodikasının qurbanı olub, detalları sujetdə biləcəksiniz. Azərbaycanın xalq artisti Flora Kərimova uğursuz plastik əməliyyatın qurbanı olmağı ilə bağlı açıqlama verib. İfaçı qeyd edib ki, Sevinç Heydərova adlı həkimin kök hüceyrələrdən istifadə edərək yerinə yetirdiyi uğursuz əməliyyatın qurbanıdır. Bu cür prosedurların təhlükələri və fəsadları məsələsi gündəmdədir. Xalq artisti gözlərində fəsadların yaranmağından şikayət edir. Qeyd edək ki, son zamanlar sosial platformalarda kök hüceyrələrinin kosmetik məqsədlər üçün istifadəsi geniş şəkildə reklam olunur. Azərbaycanda kök hüceyrə əldə etmək üçün sertifikata malik yeganə laboratoriya Mərkəzi Elm və Təhsil Nazirliyinin Genetik Ehtiyatlar İnstitutunda fəaliyyət göstərir və bu laboratoriyanın əsas vəzifəsi kök hüceyrələrinin istifadəsi ilə bağlı klinik tədqiqatlar aparmaqdır. Yeri gəlmişkən onu da qeyd edək ki, kök hüceyrələr orqanizmin bütün toxumalarında olur və ən yaxşı hüceyrələr yeni doğulmuş uşağın göbək bağından əldə edilən hüceyrələrdir. Onlar daha yüksək bərpa qabiliyyətinə malikdir. Kosmetologiyada ən çox istifadə edilən kök hüceyrələr qulağın arxasından alınan dəri toxumasının kiçik bir parçasından əldə edilir. Bu hüceyrələr üz və boyun dərisinə yer edilir ki, onu cavanlaşdırsın. Koronavirus bir insanın bədənində ən çox 613 gün yaşayıb. Həmin insan indi sağ deyil, amma onun üzərində aparılan araşdırmaların nəticələri bəlli olub, birlikdə baxaq. Alimlər COVID-19 infeksiyasının ən uzun müddət daşıyıcısı olan insanda yeni variantın formalaşdığını açıqlayıb. Hollandiyanın Amsterdam Universitetinin tibb mərkəzində yoluxucu xəstəliklər üzrə mütəxəssisləri aşkar edib ki, 72 yaşlı kişidə 613 gün ərzində COVID-19 virusu olub. Onlar bildirib ki, artıq həyatda olmayan xəstənin immuniteti aşağı olub və dəfələrlə aldığı peyvəndlər qoruya bilməyib. Tədqiqatçıların fikrincə, koronavirusun orqanizmdə qalma müddəti o qədər uzun müddətli olub ki, virus immunitetdən yayılan yeni bir infeksiyaya çevrilib. İmmunitet sistemi zəif olan insanların COVID-19-a yoluxma riski daha yüksəkdir və hətta 3 dəfə peyvənd olunsalar da xəstəxanaya yerləşdirilmə ehtimalları 13 dəfə daha çoxdur. Yayda necə ayaqqabılar geyinməliyik? Üstü açıq, bağlı, topuqlu, yoxsa baletka dediklərimiz? Həkim öz fikirlərini deyib bu barədə, birlikdə izləyək və yayı sağlam keçirək. Ayaq üçün ən zərərli olan sandaletlər, balet ayaqqabları və hündürdaban olanlardır. Bunu ortoped travmatoloq Yuri Karamışlıq yay ayaqqablarının ən təhlükəli növlərini açıqlarkən deyib. Balet ayaqqabları və altı düz sandaletləri hər gün geyinmək zərərlidir. Bu tip altlıqlarda arxa dəstəyi yoxdur, nəticədə zədəyə səbəb olurlar. Düz və sərt altlıq ayaqları tez yorur, oynaqlarda ağrı yaradır. Eyni zamanda həkim dabanı çox hündür olan ayaqqabları da təhlükəli adlandırıb. 4 sm-dən yüksək olan daban bədən çəkisini ayaqların ön hissəsinə ötürür. Bu, şiddətli ağrıya səbəb olur. Belə ayaqqabları uzun müddət geyinmək ayaq sümüklərinin deformasiyasına səbəb olur. Ortoped əlavə edib ki, yayda qapalı, isti içlikli ayaqqabılar da ziyandır. Tərləyən ayaqlarda göbələyin yaranma ehtimalı var. Ona görə də isti havalarda yüngül, 2 sm dabanı olan üstü və yan hissəsi açıq ayaqqabları seçmək ən doğrusudur, deyə mütəxəssis bildirib.
Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tip xəbərlərini səhiyyə kanalında izləyin. Xəbərləri oxumaq istəyirsinizsə, o zaman sağlamolun.az saytına müraciət edin. Xəbərlərə isə Arzu Vahidoğlunun baş sponsorluğu ilə baxdınız. Baku City Hospitalın uzman ürək damar cərrahının qəbuluna yazılmaq üçün 057-242-2233 nömrəsinə zəng edə bilərsiniz. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.